Sağlayan sterbelerle mənmək olur. Zaman burcu sizə riyazi əməllər mövzusunu izah edəcəm. Deməli, sistemli məntiq dərslərimizin ikinci hissəsi riyazi əməllər mövzusudur. Birinci hissəsi şifrələr idi. Onu da kanalımızda tapa bilərsiniz. Deməli, riyazi əməllər mövzusunda biz əvvəlcə tanış olmamışdan qabaq bəzi şeylər izah edək. Deməli, riyazi əməllərdə ən çox görəcəyimiz şey operatordur. Biz bir operatorun sol tərəfində bir ifadə görəcəyik, bir də sağ tərəfində başqa bir ifadə görəcəyik. Bu ifadələrin hər biri bir düstura bərabər olacaq. Yəni, bizim operatorumuzun gördüyü işi ifadə edən bir düstura bərabər olacaq. Deməli, tutaq ki, A kvadrat üstə gəlsin, B kvadrat. Biz bu ifadəni tapmaq üçün bizə rəqəmlər veriləcək. Məsələn, 5 operator 7. İndi bərabər olmalıdır nəyə? Operatorun solundakı 5, operatorumuzun solundakı A-ya bərabər olacaq. Sağındakı 5 isə sağındakı 7-yə bərabər olacaq. Yəni, 5-in kvadratı üstə gəlsin, 7-nin kvadratı. 25 üstə gəlir, 49 bizə verəcək. 74. Deməli, bu qədər sadə. Yəni, nə olmalıdır? Birinci bizim operatorumuz olmalıdır. Operatorun ətrafında, yəni solunda və sağında ifadələr olacaq. Bu ifadələrin müəyyən bir düstura bərabər olduğunu görəcəyik. Sonra isə aşağıda nə olmalıdır? Bizə onun qiymətini, yəni bu ifadənin, bu düsturun mənası olması üçün aşağıda bizə qiymətlər veriləcək ki, 5 operator 7 tutar ki. Bərabərdir nəyə? Biz də onu tapmaq üçün 5-i A-nın yerinə, yəni operatorun solundakı qiymətimizin yerini 5-i, sağındakı qiymətimizin yerini 7-ni yazıb, 5-in kvadratı üstə gələcək 7-nin kvadratı. Bərabər olacaq nəyə? 25 üstə gəlsin 49-a. Deməli, bunu başa düşdüysək, keçək indi misal hələrimizə baxaq, misal hələrimizdə daha yaxşı izah edəcək. Deməli, ilk suallar asandı, cəhəm biraz fərqli suallarla başlayaq. Məsələn, 11-ci suala baxırıq. Burada bizə verilir, ulduz 2A kvadrat bərabərdir A minus 1-ə, A kvadrat bərabərdir 3A plus 5-ə. Bizdən də kvadrat, ulduz 98 kvadratı tapmağımız istəyir. Biz ilk növbədə nə eləməliyik? İlk növbədə mötərizənin içindən başlamalıyıq. Yəni, birinci qiymət mötərizənin içi tapılmalıdır. Ulduz 98-i tapmaq üçün yuxarıda ulduz 2A kvadratına bərabər eləməliyik. Yəni, 2A kvadratı bərabər olmalıdır 98-də. Bu niyə belədir? Çünki biz demişik ki, operatorumuzun sağı sağına, solu da soluna bərabər olmalıdır. Solunda bir, heç bir şey yoxdur deyə, sağındakı 98-i sağındakı 2A kvadratına bərabər edəcək. İndi nə olacaq? A kvadrat bərabər olacaq 49-a. A nəyə bərabər olur? A da bərabər olur 7-yə. Bunu tapdıq. İndi gətirib burada A-nın yerinə 7 qoyuruq. 7 çıxaq 1 bizə verəcək 6-nı. Demək ki, nə oldu? Ulduz 98-in qiyməti 6-ya bərabər olur. Yazıram, bura 6. İndi bizdən nə istəyir? 6 kvadrat. İndi 6 kvadratı tapmaq üçün yuxarıda. Kvadratın soluna baxıram. Burada A var. Kvadratın solunda nə yazdı? 6 yazdı. İndi A-nı 6-ya bərabər edirəm. Yazıram. A bərabərdir 6-ya. A 6-ya bərabərdirsə 3 vurulsun 6. Yəni A-nın yerinə 6 yazır. 3 vurulsun 6. 18. Üstünə 5 gələcək. Nə edəcək? 23. Deməli, cavabımız oldu 23. Bu da B variantındaydı. İndi keçək bir başqa misalımıza baxaq. Demək, baxın 22-ci sualımıza. 22-ci sualımızda nə verir? Mötərizənin içində 9 operator 9. Biz bunu tapmalıyıq. Bunu tapmaq üçün nəyə verir? Bax, bu operatorun olduğu sətrə baxır. İndi sol 9-dur, M9-a bərabərdir. Sağ isə 3-i,
Sağışta 9. Yani indi ne yazmalıyam? 3 en beraberli 9 yazmalıyam. Yukarıda en beraberli 9'u yazsak da yazmasak da en'in 9 olduğunu bir başa gördük. Ama burada 3 en 9'a beraberdi. Biz en'in ne olduğunu tanımalıyım. Yazırım 3 en beraberdi 9, en de beraberdi 3. Şimdi en'in yerine 3 yazmalıyam. Geldilerdim. 9'u yazdım en'in yerine. En'in yerine de 3 yazdım. Neyler? İfademin kıymeti herhalde 12. Getirelim mütezenin içerisinde ifademin yerine 12 yazdım. Sonra 1 ve 27'ini takmalıyım. Bunun için neydir? Bunun için bak bu düsturumuzu yeniden silmeliyim. Çünkü buraya bakanda görürüm ki hemen ifade bak bu operatör vasıtasıyla hesaplanmalıyım. Şimdi yerine yazacağım emin 1. 3 elin neye beraber? 3 elin beraberdir 27'ye. Çünkü 3 el sağdadır, 27 de sağdadır. Yazdım 27. En ne oldu? En oldu 9. Şimdi elimiz 9'du yazdım buraya. En oldu 1, en oldu 9. Kişinin cemi bana 11'e. Bu ifademin kıymeti de oldu 10. Bunu da bildirelim. Şimdi 12 oldu 1. mötezem, 10 oldu 2. mötezem. Ben ne inemeliyim? Bak ortadaki kardeleci olan operatörüm. Ortadaki gardeneci olan operatörünün solunda 12 var. Sağında ne var? Sağında da 10 var. Gelin 12'ni gardeneciyi soluna yazar. Sağında ise 2'nin var. Bu sağındaki 2'ni beraberliği 10'a. Şimdi en ne oldu? En de oldu 5. Bunu da taktım. Devam edeyim de en'in yerine 5 yazacağım. Sonra M'i 12 yazmıştım. Yazıram 2 vurulsun 12. Mənə ne verir? 24. Çıxılsın. N'im neydi? N'im de 5. 24'dan da 5 çıxacaq. Cavab olacaq 19. 19'u aldıq. Dev oynandıq. Şərələdik. Misalımız burada bitti. Keçək növbəti sualımıza baxaq. Deməli, bu tip misallar olanda mötərizələr iç-içə yazıldıqda ən birinci mötərizədən başlamaq lazım. Yəni, ən içərdəki mötərizədən başlamaq lazım. Burada 48 gülən operator 27. Bunu tapmalıyım. 48 gülən operatoru harada axtarmalıyım? Gülən simalikin olduğu sətirdir. Deməli, sol 48-dirsə 3A kvadratını, yəni solda olan ifadəmi 48-ə bərabər eləyəcəm. İndi A kvadrat beraber oldu neye? 16'ya. Çünkü her tarafı 3'e bölerek 16 kaldı. İndi A neye beraber oldu? A da beraber oldu 4'e. Burada A'nı 4 aldım size. Getirelim yazalım yerine. Sağ tarafımdaydı B kubu. B kubu neye beraberdi? 27'ye. Yazalım B kubu beraberdi 27'ye. B ne ola? B de oldu 3. Getirelim B'nin de yerine 3 yazalım. İndi A 4 B 3. A 4 B 3. Hesaplamaya geçecek. 4 vura 3, 12. Çıxılsın, beraberdir. 4 üstüne gelsin, 2 vura 3, 6. 6 ile 4'ün cevabı 12. 12'den ne çıxacaq? 10 çıxacaq. Cevap ne kaldı? 2. Birinci mötərizəmizin qiyməti ne oldu? Birinci mötərizəmizin qiyməti oldu 2. 2, operator 3. Bunu tapmağa için hara bakırıq? Bu operatorun olduğu səhvə. Bu operatorun sadədədir, bax burada. Gəlirəm indi, yazıram nə? Gəlirəm, buranın rəsinə qarşıqlıq olmasın. İndi, həmən operatorun buradadır. Onun solunda nə var? Solunda 2A. 2A nəyə bərabər olacaq? Bax, bura yazdığım 2-yə. İndi 2A. 2-disə A nədir? 1. A-nın yerinə 1 yazıram. Sağı nədir? Sağı 3-dür. Burada da B bərabərdir nəyə? B də bərabərdir 3-ə. B'nin de yerine 3 yazsam, 1 vura 3, mənə 3 verir, 3 deyir, 3 beraber olacaq 6. İndi 6 ne oldu? 6 neyin qiyməti oldu? Bunu tapmalıyıq. 6, bak buradan aldığım operatorun, yəni bak buradakı operatorun qiyməti. Yəni bu bütün mötərizəmin qiyməti oldu 6. İndi 6 buraydı,
5'te bırak. Bunu hesaplamak lazım. Neye göre? Bak bu adil akar. Kalkıram yukarıda 10 santimli tarafa. Solu A'da sarı 1. Solu 6'da sarı 5. Altını A'nın yerine yazacağım. B'nin yerine de 5 yazacağım. Sonra devam edersem altının kvadratı üstüne 5 beraber. Altının kvadratı 36. Üstüne 5 gelsen ne eder? 5 gelsen 41. Demek cevabımız ne oldu? Cevabımız oldu cevap. Yani 41. Evet, sağımız 39'du. Demek ki 39 tipli misalları halledenler bunu yapabilmeniz daha rahat olur. Bakın, demek ki 10'dan 50 alınır, B'den 2B alınır. Bunu hardan bilirik? Bakın, 50'nin içerisinde B yok. Demek ki 50'ni almak için 10'dan yalnız istifade olunur. B'den istifade olmuyor. B'den ne için istifade olunur? B'den 2B'ni almak için istifade olunur. O zaman yazalım. 10 tire 50. Yani 10'dan 50 aldım. Bəs yaxşı. B'den ne alınır? B'den 2B alınır olsun. Onu bir sürüde verir. Ama biz bilmirik ki 10'dan 50'ni ne alın? İndi daha beləsə, baxıram ki burada bizə bir yoxlama səhvi verilir. 8 və 6'dan 44 alın. Gəlin yazalım. Onun yerinde 8 olduqda 8'den ne alınardı? 8'den ne alacağını bilmirəm. Ona göre yazıram x. Üstə gəlin. 6'dan 6'ını da sağa yazsam B'nin yerine ne alacağını artık bilirəm. Çünkü B 6'dırsa 2B'miz 12'dir. Yazıram üstə gəlin 12. Yani B'nin yerine 6 yazdım. 2 vuruluşun 6. Mənə verildi 12. İndi x üstə gəlin 12 neyə beraber olacak? 44'e. X üstte gel 12, 44'dürse X neye beraber olur? 44 çıxar 12, yani 32. Aldık mı X'imiz beraber de 32. Bu X nedir? Neyin kıymetidir? 8'den alınan ədəddir. Yani biz burada 50'nin yerine 32 görəcəyik. Harada 8-6 operatora göre. Yani bak 8 operatora 6'ya göre 50'nin yerinde burada 32 olmalı. 2B'nin de yerinde 6 vuran 2, yani 12. Bunları yazmışız. İndi biz ne yazmalıyız? Yazmalıyız 8-32. Yani 10'dan 50 alınır. Hemen yolla, yani eyni düşdürürler. 8'den de 32 almalı. Düşünün. 10'un kvadratı mənə 100 verir. 8'in kvadratı mənə 64 verir. 10'un kvadratı olan 100'ü 2'ye bölsem 50 verir. 8'in kvadratı olan 64'ü de 2'ye bölsem ne verir? 32. Demek ki bunun ortak düstur neymiş? A kvadratı bölü 2. Yani 10'un kvadratı 100, 2'ye bölüktüler neydi? 50. 8'in kvadratı 64, 2'ye bölüktüler neydi? 32. Demek ki bizde düsturda burada A olduğu var. Yerinde yazılmalı A kvadrat bölü 2. Cevabı takma için 4'ü operatörün sonunda görürüm. Yani A'nın yerinde 4 olduğu var. 4'ün kvadratı bölü 2, yani 16 bölü 2 bize 8 verir. Üstte gelsin. Sağda ne var? Operatörün sağında 7 var, sağında B var. Burada da ne var idi? 2 vurak 7 yazmalı. Çünkü düsturumuz 2B'di. 2B ne demekti? B'nin yerinde 7 olanda 2 vurak 7, 14 derece. Buraya yazılıb 14. 8 ile 14'ün cevabını bize 22'li verir. Sağımız oldu. Haber. Geçen növbət sualımıza baka. Deməli, növbət sualımız 45'dir. Burada bizə 2 dənə ifadə verir. Bunlardan biri bizim düsturumuzdur. Yəni, bayağı A operatı B'ni bərabər elədiyimiz düsturlardan hər hansı biridir. İndi, bu düsturlar 2 dənə verir. Çünki burada 2 dənə şərtimiz var. Bu şərtlərdən hansı ödəyirsə onu götürməli. Yəni, şərtimizə uyğun gələn
ifadəni götürməliyik. Şərtimiz düzgün deyilsə, biz o ifadəni istifadə edə bilməliyik. Məsələn, 4 operator 7. İndi A-nın yerində nə olmalıdır? A-nın yerində 4 olmalıdır. Çünki operatorun solundadır. Operatorun sağında olan 7 də B-nin yerində olmalıdır. Gəlin yazıram, 4 bura, 7 bura. 4 bura, 7 bura. Deməli, burada deyir ki, 4 kiçikdir, bərabərdir 7-dən. Bu doğru ifadədir. Çünki 4 həqiqətən də kiçikdir 7-dir. Amma 4 böyük 7 ifadəsi doğru deyil. 4 heç vaxt 7-dən böyük olmaz. İndi 4 kiçikdir 7 doğrudursa biz nəyə götürməliyik? Bax, bu düsturu. Yəni bu ifadəni götürüb bu ifadəyə görə misalımızı tapmalıyıq. 2 a kvadrat çıxaq b ifadəsinə görə 4-ü 7-ni yerinə qoymalıyıq. A-ya nə demişdik? A-ya 4 demişdik. Yazıram 2 vurulsun 4-ün kvadratı çıxılsın 7. Bərabər olacaq. 16-nı 2-yə vursaq 32. 32-dən 7 çıxsaq cavab eləyər 25. Deməli, bu misalda həllini öyrəndiksə keçən növbəti tipimizə baxaq. Sualımıza bakın. Deməli bu sualımız koordinatlarla bağlı sualdır. Şimdi burada nə verir? Burada bizə verilir böyük mötərizənin içərisində bir kiçik mötərizə var. 3, 4, operator 7, 9. Biz nə eləməliyik? İlk növbədə böyük mötərizəmizi həll eləməliyik. Onun içərisindəki kiçik mötərizələr, yəni operatorun solundakı 3, 4-ü gətirib yazmalıyam. Operatorun solundakı 3, 4-ün yerinə M-nin yerinə 3, 4. Sağındakı KD-nin yerinə isə 7, 9 yapıq. İndi M 3 idi. N nədir? 4. K nədir? 7. D isə 9 yazdı. Buna hesablamalıyım. 3 ilə 4-ün cəmi 7. 7 ilə 9-ün cəmi 16. Demək ki, nə oldu? Bax, bu ifadənin qiyməti 7, 16 oldu. İndi bunu tapdıq. 7, 16. Burada da 1, 4 var. Nə eləməliyik? Onların ortasında olan ifadə və ya operatora görə cavabı tapmalıyıq. Sol nədir? Sol 7, 16. M-nin yerinə 7, 16 yazır bu düstura. Yəni bu operatora. Sağında nə var? Sağında isə 1, 4 var. Bunu da gətirib buraya yazıram. İndi M nədir? 7. D nədir? 4. N-imiz 16, K-mız isə 1. 7-ni 4-ə vursa 28. 16-nı 1-ə vursa 16. Cavab nə oldu? 28 və 16. Cəbəl. Aydınlı mı? Bu misalda belə getdi. İndi gəlin, başqa fikrimizə baxaq. Bu 62 tipli misallardan birini həll edək. Deməli, baxıram, sol tərəf nədir? 6 operator 4. Çıxaq tərəfim nədir? A operator 5. Bu A nədir? Bu A bizdə məhsuldur. Yəni, bu A-nı tapmalıyıq. Bu A-nın yerində neçə olmalıdır ki? 6 operator 4-də A operator 5 bərabər olsun. Yəni, A-nın yerində ola biləcək qiymət axtarır. İndi, birinci nə eləməliyik? Birinci, bax, bu tərəf, sol tərəfdəki, məhsul olmayan tərəfdəki qiymətimizi tapmalıyıq. İşimiz rahat olsun. Solu 6-dır. A-nın yerində 6 yazılır. Sağ nədir? 4. Sağdakı B-nin yerinə 4 yazılır. İndi 6 üstə gəlmişsin. 4 vuraq 4. 16 ilə 6-nı topladım 22. Nə oldu? Buranın qiyməti oldu 22. İndi nə eləməliyəm? Sağ tərəfimi tapmalıyım. Sol 22-dir. Yazıram buradan yenə. 22 bərabər. Sağ tərəfi tapmalıyım. Burada operatorumuz solu A-dır, sağa 5-dir. A-nın yerinə elə A yazacaq, B-nin yerinə isə 5 yazacaq. Deməli,
A üstəgənsin 4 vurat 5, yəni 20. A üstəgən 20 də oldu mənim bərabərliyimin sağ tərəfi. A üstəgənsin 20. A nəyə bərabər olar? 20 keçər. Sola 22-dən 0 var. Yəni oldu 2. A-mızın qiymətini tapdıq ki, 2. Bu da Y bərabərdir. Evet, hepinize bakar. Növbəti sualımız 82-dir. 82-ci suala baxırıq. Deməli, ilk növbədə nə edəməliyik? Baxıram ki, 2 operator 4 var. Bu 2 operator 4-ü gətirib yazıram yerinə. Yəni, operatorun sonuna 2, sağına 4 yazmaq. Sonra, gəlirəm, A-nın yerinə 2, B-nin yerinə 4 yazacağım. İndi 4 operator 2. Bunu yazdım. Gəlirəm, bunu çözüldə yaşayayım. 2 üstü 4 nə verir mənə? 16. Üstə gəlsin. 3 sırasın. Operat 4, operator 2. Bunu yazdım. İndi baxın. Burada 2 operator 4'dür. Burada 4 operator 2. Yəni, bir-birinin əksidir. Bunlar eyni qiymətdir mi? Yox, eyni qiymət deyil. Nə eləməliyəm? İndi 4 operator 2-ni tapmalıyam ki, bunun yerinə bir qiymət yaza bilirim. Bunun yerinə əgər bir qiymət yazmasam, mənim tənliyim həll olmayacaq. Çünki nə demişdik tənlilər sistemində? Əgər bir tənlikdə 2 dənə məhsul varsa, biz nə eləməliyik? İkinci bir tənlikdə kömək olmalıyıq. Əgər 2 dənə məhsul varsa, 2 dənə tənlik olmalıdır ki, bu məsələ həll olunsun, bu misal həll olunsun. Bunu həll eləmək üçün nə eləməliyik? İndi 4 operator 2-ni aşağıdan yazdım. Bərabərdir. Davam eləsəm, düsturumu silməliyəm. Buradan solu 4'dür. Yazdım 4. Sağı 2'dir yazdım 2. İndi A 4'dür. B 2. Gəlirəm yerinə yazdım. Davam eləsəm nə olmalıdır? Bundan çözülməliyəm o bayaq çıxıb. 4 üstü 2 nədir? 16. Üstə gəlsin. 3 sırası mötərizədə. 2 operator 4. İndi artıq bərabər oldu. Bayaq 2 operator 4 burada var ya da burada da 2 operator 4'ümü aldım. Ne eləməliyəm? Tənliklər sistemində biz əvəz etmə üsulundan istifadə edirdik. Əvəz etmə üsulu nə idi? 4 operator 2 burada da var, burada da var. Deməli, ikisi de eyni şeydir. Yəni, 4 operator 2-nin yerinə 16 üstə gəlsin, 3 sonrası 2 operator 4 yaza bilərim. Bunu yazmamışdan qabaq, gəlin bir qısaltmalar edək. Nədir bu qısaltmalar? Deməli, 2 operator 4-də tutaq ki, bir x deyək. Yazıram buraya, 2 operator 4-də x. Çünki bu bir ifadədir, yəni o nə dəyişməyəcək, nə bir şey olmayacaq. Sadəcə onu qısaltmaq üçün x-lə əvəz edirik. 4 operator 2-yə də 1 y desək. Onda belə olur. X bərabərdir nə? Yazıram burada. Deməli, x bərabər olacaq. 16 üstə gəlsin. 3 sıra 1 y. İlik nəyə bərabər olacaq? İlik də bərabər olacaq. 16 üstə gəlsin. 3 vuram x. Gəlirəm. Tənliklər sistemini həll etmək. Y-in əvəzinə yazmalıyam. 16 üstə gəlsin 3 x. X bərabər 16 üstə gəlsin. 3 vurulsun mötərizədə. 16 üstə gəlsin 3 x. Bunu yazdım. İndi mötərizəm vur baxmalıyam. X bərabər 16 üstə gəlsin. 3 16-ya vursam 48. Üstə gəlsin. 3-ü vursam 3 x-ə olacaq 9 x. X keçirdə sağa, bu da keçirsəm sola 64 edir. Mənfi 64 bərabərdir 8x-ə. İndi 8x mənfi 64-dürsə, x nə olur? X də olur, mənfi 8. Cavabımızı aldım. X bərabərdir mənfi 8. Bu x nə idi? Onu tapaq. X də 2 operator 4 idi. Yəni, bizimlə sormuşam ki, 2 operator 4-ün qiymətini mənfi 8 tapdıq. Bunu da yazırıq nə? Bunu da yazırıq D. Gecək növbəti sualımıza baxaq.
Baxırıq növbəti sualımıza. Burada 90-cı sualı həll edirik. Deməli, yenə burada bir ifadə, yəni operatorun sağında da bir mötərizə var. Birinci nə etməliyəm? Mötərizənin içini tapmalıyam. Mötərizənin içini tapmaq üçün 3 operatora baxmalıyam. 3 operatoru harda yazmalıyam? Bax, bu operatorun olduğu yer. Operatorun solunda bir A var. A'nın yerine 3 yazmalıyam. Deməli, 3 bərabər oldu. Nəyə? 3 operator bərabər oldu 3 aya. Operatorun solunda A var. A'nın yerine 3 yazmalıyam. 3 ilə 3 cavabım oldu 9. Yəni, bax, bu mötərizəmizin qiyməti oldu 9. Sonra nə olacaq? Sonra növbəti operator nəydi? Növbəti operatorun budur. Bunun sağında 9 aldım. İndi onun sağına 9 yazsam, A'mız oldu burada 9. A'nın yerine 9 yazandı, 9 üstləcək 4, yəni 13 operator aldım. Bir dənə burada operator. Bu operator 13-ə bərabərdirsə, İndi operatorun solunda 13 varsa nə yazmalıyam? Gəlib həmən operatorun solunda 13 yazmalıyam. A'nın yerinə 13 yazmalıyam. İndi 3 vura 13 bərabər olacaq nəyə? Bərabər olacaq 39. İndi mənim cavabım nə oldu? Cavabım oldu 39. Cəbəl. Çeçək növbəti sualımıza baxaq. Baxın, bu da günümüzün son sualı olsun. Deməli, aşağıda bizə mötərizələr verilir və onların arasında bir operator var. Biz nə etməliyik? Birinci mötərizələrin içini tapmalıyıq. Yenə, həmçək kimi. 4 operator 2-yə var. Bu operatorun ətrafına 4-2 yazmalıyıq. Soluna 4, sağına 2. İndi, soluna 4, sağına 2. İndi, A-mız nədir? 4. Sağındakı B nədir? 2. 4, 2 ilə toplasın. 6, üstünə 2 gəlsək, 8. Nə oldu? Bu mötərizəmizin qiyməti oldu 8. Sonra 2, 3 bucaq 1-i tapmaq istəyirəmsə, nə yazmalıyam? 3 bucaq soluna 2, sağına 1. Daha sonra buraya yazıram 2, 1. Və bu sonra ulduz 2 ilə hesablanmalıdır. Birinci mötərizəmin içini tapmalıyam. O da 2, operator 1. Daha sonra A'nın yerine 2, B'nin yerine 1 yazıram. Devam eləsəm, indi buranı silməliyəm. Niyə? Çünki, baxın, burada bizim ulduz operatorumuz yerindən istifadə olunur. 2 plus 1, mənə bunu ötəzə verir 3. 3 operator 1-i tapmalıyım. Yuxarıda yazıram yerine. Sola 3, sağa 1. İndi A 3-dür, B 1. 3-dür 1, 4, üstünə 2 gəlsəm, eləyər 6. Onun qiyməti tapdıq, 6. Bu nəyə qiyməti idi? Onu yadımıza salaq. Bu 2 kvadrat 1-in qiyməti. Gəlb yazıram, bura 6. İndi 2 kvadrat 1-in qiyməti 6-dır sadəcə. Yenidən buranı silirəm. Çünki 6 ulduz 2-ni tapmalıyam. Buna görə gəlb yazıram, bura 6 sola, 2 sağa. A oldu 6, B oldu 2. 2 ilə 6 səhəcəz, üstünə 2 gəlsəm 10. Bu nə oldu? Bu da, bax, bu bütöv ifadənin qiyməti. Bu ifadənin qiymətinə 10 tapdıq. İndi 2 üst bucaq 1-in yerinə nə yazmalıyam? 2 üst bucaq 1-in yerinə 10 yazmalıyam. Daha sonra devam edelim. Deməli, hansı nəyət üstlərimizi? 8 kvadrat 10. Bax, bizim tapmalı olduğumuz misalımızın həllini bizə verəcək. İfadə bu. 8 operator 10. Gəlin yazaq bura. 8 Buraya yazıram 10. İndi A'nın yerində 8 olmalıdır. B'nin yerində 10. Baxıram ki, nəyə görə həll olunacaq bunlar? Ulduz operatorudur. İndi solda 8 plus 1 var. Bu mənə 9 verildi. Sağda nə var? 10. Gəlirəm, ulduzun solunda 9, sağda isə 10 yazıram. A'mız 9'dur, B 10. 10 ilə 9 mənə gəlir. 10 verər 19. Üstünə 2 gəlsə 21. Nə oldu? Bu ifadənin qiyməti artıq bəllidir. Cavabımız elədir 21 deməli.
Bugünlük bu kadar. Sağ olun, sağlamak kalın. Növbəti videolarda görüşmek üzere.